Və Novruz Məmmədov bizimlə birbaşa bağlantıdadır. Prezident administrasiyasının rəhbərinin müavini və o hadisələrə birbaşa rəsmi Bakının mövqeyini bildirəcək ilə Aynas TV-nin vasitəsilə. Novruz müəllim, salam, hər vaxtınız xeyir olsun. Salam. Buyurun, eşitək sizi, hadisələri anbağını izləyirsiniz və baş verən hadisələrə sizin şərhiniz və sizin reaksiyanız necədir? Biz bu prosesləri narahatlıqla izlədik. Dövlət başçımız, prezident də bütün gecəni çox narahat olub. Bunu bütün Azərbaycan edib və bu da təbiidir. Bu, dövlət çevrilişinə cəhddir. Türk xalqının iradəsinə, seçimlə yönəlmiş çevriliş cəhdidir. Türkiyənin anayasasına, demokratiyasına qarşı yönəlmiş çevriliş cəhdidir. Azərbaycan bu cür cəhdləri qətiyyətlə pisləyir və qəbul edilməz hesab edir. Amma Azərbaycanla Türkiyə arasında qardaş xalqlarımız və dövlət başçılarımız arasında dostluq və tərəfdaşlıq münasibətlərini gözəl bilir. Bu isə o deməkdir ki, Azərbaycan həmişə Türkiyənin yanındadır. Amma Türkiyə artıq əvvəlki Türkiyə deyil. Artıq belə çevriliş cəhdləri reallaşa və qəbul edilə bilməz. Türkiyənin başında bugün xalqının demokratik yolla iradəsi nümayiş etdirərək seçdiyi prezidenti, hökuməti var. Xalq da onlarla birdir, onların arxasındadır. Düşünürəm ki, bu çevriliş cəhdi Türkiyə tarixində son çevriliş cəhdi kimi yadda qalacaqdır.